2 tane de dil olmuş. Bugün yarın testlerini tamamlamış olacağız. Bir kısmıyla görüşüldü. Çoğunlukla Ankara'ydı. Yani yurt dışındaki kanalları kullanacaklar. Zaten öyle bir liste geldiğinde toplantı yaptık. Ve diğer sizin söyleyeceğiniz yeni kategoriler çıkar. Bu ayın sonunda Türkiye seferimiz var. Önümüzdeki haftada internal planı yaparız ki internal'a göre kimlerle görüşeceğiz. Hem Emine hem Elşad'la farklı hikayelerimiz var. İlk defa Elşad'la ben görüşə dəvət elədim, getdik oturduq bir restoranda. 2013-cü il idi. Artıq Amerikada belə bir sistem var. Sosial media böyüyür və bu influencer marketingi böyüyə bilər. Elşad onda mənə dedi ki, bu Azərbaycanda bu heç kim eləməz. O vaxtı Vaqif 2 dənə ideyadan gəlmişdi ki, bunlardan hansı olar? Bu Keepface tərəfinin mənə çox məntiqli gəlməmişdi. Sonradan elə oldu ki, baxdıq ki, bu trend doğrudan da böyüməyə başladı. Bir yerə gələndən sonra dedik ki, doğrudan da bu tutur, bazarda özünü təsdiqlədi. Ondan sonra biz də elə başladıq. 2015-ci illərdə söhbətləşirdik, ikimiz də marketinq sahəsindəyik. Elə onda da mən bu Keepface ideyasını danışdım. Biz o vaxt elə bir dövr idik ki, mən elə axtarışdaydım. Hazır ideya gəldi, komanda oldu, Vaqif sağ olsun. Keepface influencer marketing platformasıdır. Necə ki, xarici taksi şirkətləri var ki, misal üçün Uber, sürücülərlə taksi axtaranları birləşdirən platformadır. Biz də influencerlarla markaları bir araya gətirən platforma qurmuşuq. Şirkətlər daxil olur bizim platformadan, istədiyi influencerlardan filtrasiyalar eləyib, özlərinə uyğun ən yaxşı influencer seçib onlarla əməkdaşlıq edə bilirlər. Texnologiyanın inkişafı biznesin ən mühüm dəstəkləyicisi olan marketinqdə yeni çağırışlar yaradır. Sürətli rəqəmsallaşma marketinqin influencer qolunun dinamik inkişafını əsaslandırır. Influencer marketinqin fəaliyyət coğrafiyası sosial media platformaları üzərində aparılır. Dünyanın ən böyük hesabat platformalarından olan Statista.com-un məlumatına əsasən, sosial media istifadəçi aktivliyi siyahısında ilk 3 yeri Facebook, YouTube və WhatsApp tutur. Marketinqin yeni qolu orijinal kontentlə spesifik auditoriyaya kampaniyanın çatdırılması və daha geniş kontingentin qazanılması üçün çalışır. Influencerlə məşğul olan insanlar hədəflədiyi kontingent qarşısında müəyyən dəyərlərə sahib olmalı və inam indeksinin yüksək səviyyəsinə yiyələnməlidirlər. Bu mənada influencer məhsulun təkcə yaxşı tərəflərini deyil, həm də çatışmayan tərəflərini də qeyd etməlidir. Virallığı təmin etmə potensialına malik olan influencer marketinqi şirkətlər üçün cəlbedici edən amillərdən biri də kiçik büdcə ilə tanıtımın ola bilməsidir. Mercedes şirkəti Instagramda influencerini VR texnologiyası ilə birləşdirmək qərarına gəlir. Məqsəd isə son marketinq kampaniyalarından olan MC Photopassa start vermək idi. Yeni məhsul Mercedesin YouTube kanalında qısa metrajlı film yarışı təşkilindən və professional fotoqrafların çəkəcəyi şəkillərin şirkətin Instagram səhifəsində paylaşılmasından ibarət idi. MC Photopass kampaniyasının təməl strategiyası bir-birindən fərqli influencerları bir yerə gətirib Mercedes-Benz maşınlarına yeni baxış qazandırmaq idi. Strategiyanın ikinci qismində isə ən yaxşı Instagram fotoqraflarının Mercedes markası ilə əlaqəsi, həyəcanlı və möhtəşəm fotolar çəkməsi oldu. İzlənmə sayı 173 milyon, bəyənmə 2,3 milyon, paylaşım 3 milyon, influencer gəlirləri 4 milyon dollar. Adətən ənənəvi biznesdə belə böyük səhifələrlə, böyük kitab formasında biznes planlar olur. Adətən startaplarda biznes plan 5-6 səhifədən ibarət olmuş olur və elə investorlar da startaplara axtaranda ona böyük bir biznes model axtarışında olmurlar. Amma bu planları daha lokanik şəkildə 4-5 səhifədən ibarət olan bir prezentasiya formasında təqdim edirik investorlara. İdeya müəllifi hansı limitlər ətrafında bu işi gerçəkləşdirmək olar, onu bilmir. Ona görə orada vacib məqam ondan ibarət olur ki, yəni ideya belə tam fantaziya şəklində olmasın, onu reallaşdırmaq mümkün olsun. Birinci məsələ odur və onun mümkünlüyü hansısa bir ölçüdə olsun. Yəni bu tutaq ki, nəyisə mümkünlüyü var, amma o 2 ilə eləmək olar və yaxud da nəyisə mümkünlüyü var ki, onu 1 aya, 2 aya eləmək olar. İlk dəfə fəaliyyətə başlayanda
komissiya modeli üzərindən başladı, bildiyimiz agentlik modeli üzərindən. Yəni müəyyən bir layihə götürülür, o layihənin bir büdcəsi olur, o büdcədən bir faiz komissiya biz əldə edirik. Bu ən sadə, hamının tətbiq etdiyi və bildiyi bir modeldir. Məhz onun üçün buradan başladıq. Scalability deyirik də biz ona. Yəni bu nə qədər böyüyəndə belə deyək ki, insan resurslarını bir o qədər həmən ölçüdə böyüməməlidir. Yəni 5 nəfərlə siz 100 şirkətə xidmət verə bilirsinizsə, siz 10.000 şirkətə xidmət verəndə tutaq ki 7 nəfərlə onu eləyə bilməlisiniz və yaxud da 10 nəfərlə eləyə bilməlisiniz. Müştəri sayısı artdıqca işçi sayısı bir o qədər artmamalıdır. Əsas scalability bundan ibarətdir. Burada da bunun da analizində texniki tərəf çox vacibdir, mühəndislik tərəfi çox vacibdir. Keepface-də bu problem yoxdur. Keepface-də bizdə xüsusilə bundan sonra biz SaaS modelini yayıma veririk. Texnologiyanı satıb, texnologiyaya görə aylıq sabit ödənişlər alma modelini üzərində işləyirik hal-hazırda və onu başlatmışıq. Yəni biznes modeldə ikinci gəlir istiqaməti özümüzə yaradırıq. Bəlkə də bir startupın 10%-dən aşağı bir faizini təşkil edir. Əsas olan həmin ideyanı həyata keçirə bilmək, komanda qura bilmək bu dəyərlərdir və investorları daha çox ideyadan çox o ideyanı həyata keçirə bilən insanlara investisiya edirlər. Yəni komanda qurmaq bu demək startupların ən belə ağrılı yeridir. Adətən startupların böyük əksəriyyəti də bu komanda qura bilməməkdən və ya sonradan dağılmağından olaraq bu faiz dərəcələrinə baxsaq çox böyük yer tutur. Əslində bizdə də elə asan olmuyor. Biz yeni başlayanda 3 nəfərlə başladıq. Hətta o 3 nəfərin bir araya gəlməsi də illər çəkdi. Amma indi 35 nəfərlik bir komandamız var. Yeni əməkdaşlarımız da gəlir. Təbii ki, çalışırıq ki, komanda içində komanda ruhunu qoruyaq. Ümumiyyətlə bütün nailiyyətlərimiz demək olar ki, komandanın hesabına baş verir. Burada komanda dedikdə iki kateqoriya adam var. Birinci kateqoriya adam təsisçilər belə deyək. İkinci kateqoriya işçilər. Və hər iki tərəfdə eyni o pitching modeli olmalıdır. Yəni hər bir startupınız varsa, birinci təsisçiləri inandırmalısınız. Sanki bir investor inandıracaq kimi. Və o adamlar buna inanırsa, işə baş qoşurlarsa və dediyiniz kimi full vaxt, enerji ortaya qoyurlarsa, artıq işçiləri cəlb etmək də rahatlaşır. Yəni işçidə yeni işçi gəlir, keyfiyyətli işçi yeni yaranmış, riskli bir şeyə getmir. Amma baxanda ki, təsisçilər ciddi adamlardır və buna inanırlar, onlar da yavaş-yavaş başlayırlar inanmağa və bu şəkildə bu bir qar topası effektindən böyüyür. Xüsusilə məsələn developer tərəfdə belə olur ki, onun hansısa bilikləri mütləq olmalıdır. Yəni texniki imtahan, belə imtahan deyəndə sorğu-sual mütləq olur, amma ki bu bizdə prioritet deyil. Prioritet odur ki, insan işləməyə həvəsli, belə o insanda ayrı bir şey olur da, o hiss olunur o. İstəməyə həvəsli olsun, innovasiyaya həvəsli olsun. Çünki bu startuplarda elədir ki, bu Eminin qeyd elədiyi kimi bu korporativ şirkət kimi deyil ki, sənin addımlamağın çox yavaş-yavaş olsun, belə uzun müddətdə eyni işi görəsən və s. Burada hər şey dinamik olur. Ona görə insanlarda da o texniki biliklərdən əlavə o skilllər olmalıdır ki, o özəlliklər olmalıdır ki, dinamikaya ayaq uydursun, sürətlə böyüyən şirkətin bir parçası olsun, həmişə belə canlı olsun, dinamik olsun. O çox vacib məqamlardan biridir. Tez, sürətli oxuyub, başa düşüb, tətbiq edə bilən adam üçün hər şərait var. Ona görə mən bunu bilmirəm, mən bunu bacarmıram. Bu mövzular aktual deyil. Bilmirsən, öyrən. Yəni, və öyrənə bilən adam üçün də çox rahat bunun yolları var. Biz həmişə çalışırıq işçilərə deyək ki, səhv eləməkdən qorxmayın. Biz özümüz də elə səhv eləyə-eləyə öyrənmişik bu işi. Hələ də öyrənməyə davam edirik. Yəni o ki, çox yerdə var ki, məsəl üçün işçilərə limitlər qoyurlar ki, filan şey belə olar, falan olar. Amma bizdə daha da deyirik ki, səhv eləyin. Səhv eləməyin özü öyrənməkdir və çalışırıq ki, bu qaydaları bütün işçilərə tətbiq edək.
ajansın aylıq bir yerə bir para ödətib vermək. Çoğunlukla Avrupa ile başladı. Niye sıfır olmuş Türkiye? Bizim o zaman dövlətdirməmiz lazım.